Salam. Salam. Ərədin müəllim, ailənizdə nə baş verir? Qızlarınız burada onların dediyinə inansaq, sizin qədər qəddar ata yer üzündə yoxdur. Onu düzləyərlər. Ona görə ki, haq var, ədalət var, Allah var. Bu bir. Ona görə ki, qanunlar var, bu iki. Ona görə ki, o əməllər var, bu üç. Ondan sonra da onlar nə deyirsə, bəlkə düzləyərlər, bəlkə əyri deyərlər. Onlar mənim evlatlarımdır. Mən onlara o qədər əziyyət çəkmişəm ki, 31 il ruh xəstə ailə saxlamışam. Gözüm kör olub. Pensiya alıram ikinci qrupa. Ailəm də pensiya alırdı. Onu həkimlər onların hamısına pensiya düzəldir. Sizdən bir xahiş edirəm. Siz hökumət adamısınız. Sizə müraciət edirəm. Siz onu araşdırın, görək, bugünkü gündə kimsə pensiya almaqdan ötəri. Gedib ala bilər qanunsuz, yoxsa yox? Biz... Təbii ki, kimsə qanunsuz pensiya ala bilməz. Ala bilməz. Bu araşdırılar, hökumət var, o araşdırılar. Adamı tutub basarlar orada on illərlə ora. Ki, sən kimsən ki, bundan pensiya düzəl deyirsən. Gəlin sizdən əvvəldən başlayaq. Elədim mən. Baxın, qızınız dedi, sonra da qaynınız təsdiqlədi ki, siz onların anasını döyə-döyə öldürmüşsünüz. Allah sizə nazı olsun. Allah onu da öyrəksin, ondan da razı olsun. Ona görə o sözü deyirəm məsəbindən ki, siz gedib onu çəkilişlə araşdırın, görün onun bacısının öyrə necə dağıldı, iki qızların öyrə necə dağıldı. Qardaşım biri ruh xəstə dəlxanda gəncədə yatıb çıxır. Mən heç onu ona demədim. Bu bir, ikincisi bu 18 ildir, 19 ildir mənim ailəm ölür. Mənim Qədir adlı qaynım ölümü tanımır. Bu boyda efirimiz var, bu boyda hükmətimiz soruşduk, var. Soruşduq, mətanət eristə soruşduq ki, niyə getmirsiniz? Dedi ki, mən ora getsəm şərə xətaya düşəcəm. Problemlər olacaq, bəli. Mən onu baxırdım ona. O problemlər olacaq, bəli. O bilirdi ki, mənim başıma gələn problemlər onun başına gələcək. O gəlib həmən o, balaca qızım dedi bura əzə. Mən onu da mən... Özüm-özümə nifrət edirəm. Mən onu da heç anlamaq istəmirəm. Amma baxıram ki, o Allah adamıdır. O qanun sevən, hökumət sevən, Allah sevən insandır. Gördünüz o nə dedi? Onu gəldi burada, onu para-para elədi o qaynımın orada. Bunlar milislərə də düşüblər. 102-i də xaric eləm qoşun. Qaynar xətti də xaric eləm qoşun. Bizim milislərə də xaric eləm qoşun. Bizim həkimlərə də məsuliyyətini üstünə götürmək istəmədi. Dedi ki, o qədər döyüblər ki, gedib dəlixanada yatıb və qaçanda maşın vurub dünyasını dəyişib bacım. Allah sizə nazı olsun. O, mən maşın vurub, deyiləm, mən maşın vurub ailəmə. Allah ona rəhmət eləsin, balalarıma rəhmət eləsin. Ona görə ki, o mənim son həyatım idi. O ruh xəstə də olsa, gəlin burada bir efir çəkin, nə olar, xaric edirəm bir müsəlman kimi. Mən Allah yolunda İmam Zaman ağam, İmam Hüseyin ağamın mən ziyaratına getmişəm. Gəlin, nəyə and işləm, inanmarsınız, amma efirə inanarsınız, ay ağır ki, bu millətlərə ağır inanarsınız. Mənim sözünə xoşum gəlin, mənim sizə bir sualım var. Nə oldu, dəli, sizin ətrafınızda hamısı oldu, dəli, bir dənə siz oldunuz ağıllı. Hə? Düz qədər, halal olsun. Necə oldu? Biz bayaqdan deyirsiniz, həyat yoldaşım dəli, qızlarım dəli, nə bilim, o dəli, bu dəli, bir dənə ağıllı mənəm. Bəli, mən xəstə olub, mən o 31 il ruh xəstə kimi saxlamışam. Başıma dönüm, qurban olum, ayaq olmaqda ölüm. Yəni, hökumətin qanunu ilə hökumət özü bunu eləyir. Mən eləməmişəm ki, ayaq olmaqda ölüm. Biz bunu araşdırırız. Onda mən elə bir qərara gəlirəm ki, siz yaxın ki, evlatlarınızı, hələ həyat yoldaşınızı da ona daxil edirəm ki, elə körpəliyindən o qədər onlara işgəncə vermişsiniz ki, bəlkə də elə başlarına döyə-döyə ki, artıq onlar bax bu xəstəliyi tapıblar. Mən bu nəticəyə gələ bilərəm. Ya da irsi sübut olunmalıdır. Ya da irsi sübut olunmalıdır. Amma elədimən, bax, üç qızın zəng elədi, üç qızın. Biri Günel burada, Əzizə gəldi bura, Cəmilə telefonla bağlandı. Üçü də dedi ki, atam bizə işgəncə verib. Qardaşım ki, onu döymüşdü, göm-göydü kürəyi. Niyə bu qızlara bu qədər işgəncə edirsiniz? Valla, mən onu görməmişəm. Allahları bilsin, özləri bilsin. Allaha inan, mən görməmişəm. Vallah deyil. And içirəm ki, mən ərimlə ayrılanda töpürüm sənin dədə sifatı. Denən ki, döyməmişəm. Kim təqqir edir eləcək? Ağacın dibinə bağladım mən.
Sen çok şey eləmsən. Anladın, məni sənə dəli qolca edirmsən. Mənə dəli kələmə vermisən. İki ay yatın cızırıncan. 20 il yatı zırardın. Burada ancaq iki bir belə deyək də. Çox sağ olun. Subutlar gətirə bilər. Ya kişi bunları o qədər döyüb ki zamanındakı bunlar bu xəstəliyi tapıblar. Ya bu irsi olub. Vəssalam. İrsi deyil. Yalan deyir. Anamı dəli elədi. Başında boş qap sındırdı. Çıxdı, sürüdü.